Salam əziz və hörmətli tamaşaçılar, mehriban dostlar. Mənəvi saat verilişinin növbəti buraxılışında xoş gördük sizi. Hər vaxtınız xeyir olsun deməklə bərabər, gələcək günlərinizin də xeyirli, uğurlu olmasını uca Allahdan diləyirəm. Dünyada hər bir kəsin Allaha bəndəlik, ölkəsinə vətəndaşlıq borcundan başqa, bir də öz ailəsi qarşısında vəzifə borcu vardır. Bu borc da ailədə hər kəsin hüququnu, öz yerini və öhdəsinə düşəni göstərir. Ailə insanların birgə yaşam və həyat tərzidir. İslam və Azərbaycan dəyərlərinə görə ailə sadəcə bir neçə nəfərin bir damın altında ömür sürməsi yox, həmin evdə insanların sevinç və kədəri, çətinlik və sınaqları, acı və şirini Allaha ibadəti birlikdə yaşaması deməkdir. Bugünkü verilişimiz də elə haqqında söhbət açdığımız, hər saat yaşadığımız və düşündüyümüz ailə münasibətlərinə həsr olunmuşdur. Elə bu fikirlərə, yəni ailənin həyat və yaşayış məsələlərinə aydınlıq gətirmək üçün verilişimizə hər zaman olduğu kimi biri-birindən dəyərli, biri-birindən gözəl elm və sənət adamları dəvət etmişik. Biz bu elm və sənət adamları ilə birlikdə qısa reklam fasiləsindən sonra bir araya gələrək bu münasibətə, bu mövzuya, yəni ümumilikdə ailə münasibətləri, ailə mövzusuna aydınlıq gətirməyə çalışacaq. Çalışın, bizdən ayrılmayın. Verilişin baş sponsoru Dəfnə Şirniyyat Evi. Dəfnə Şirniyyat Evi olaraq sizləri salamlayırıq. Ad günü, toy və nişan mərasimlərinizdə bizim dadlı və keyfiyyətli şirniyyatlarımızdan dada bilərsiniz. Şəhərimizdə 4 ünvanda yerləşən Dəfnə Şirniyyat Evində retro, euro, həmçinin şərq şirniyyatları və digər çeşitlərimizlə xidmətinizdəyik. Müxtəlif formada və dekorda hazırlanan sonçalarımızla xidmətinizdə. Və digər çeşitlərimizlə xidmətinizdəyik. Məhsullarımızın keyfiyyət və halallığına tam zamanət veririk. Əziz və hörmətli tamaşaçılar, artıq bugünkü verilişimizin qonaqlarıyla biz bir aradayıq. Bugünkü verilişimizin qonaqlarıyla sizi yaxından tanış edirəm. Bugünkü verilişimizin qonağı səmimi və gözəl bir insan və eyni zamanda gözəl ilahiyyatçı alim qardaşımız Hacı Şahin Həsənlidir. Və Azərbaycanda ilahi musiqi qrupları yaradıcısı, belə deyərdim, ilk banisi Hacı Yaşar Cahiddir. Hacı Yaşar bugün öz qrupu ilə Əhl-i Beyt mədahları, nəğmələri qrupu ilə gəlibdir. İnşallah ki, Hacı, bizi qrupun digər üzvləri ilə də tanış etsəydiniz, yaxşı olardı. Biz də əvvəlcədən təşəkkür edirik bu gözəl verilişə, bizi dəvət etdiyimizə görə Əhl-i Beyt Məddahları qrupu adından. Bizim qrupun üzvləri Kamran Həzin, Hacı Nasir, bir də Muhammed Mücahid qardaşımızdır ki, bir də Zahid qardaşımızdır inşallah və Hacı Şahin gözəl axındığımıza da təşəkkür edirəm ki, bir qismətdir gəlib bizi ilə bir verilişə düşüb. Çox sağ olun, təşəkkür. Çox sağ olun. Çox sağ olun. Mən bir daha sizə bu verilişdə iştirak etdiyinizə görə, bizim təklifimizi, bizim xahişimizi qəbul etdiyinizə görə mən öncədən sizə öz təşəkkürümü, öz minnətdarımı bildirirəm. Gələn ayaqlarınız var olsun. Çox sağ olun ki, siz gəldiniz bu verilişi bir daha zillətləndirdiniz. Çox sağ olun. Bildiyiniz kimi, Hacı, bugünkü verilişimizin mövzusu ailə münasibətləridir. Ailə ilə bağlıdır, ailə münasibətlərlə bağlı bir mövzudur. Hər bir dövlət bir iki sərhəddən başlayır. Ailə də kiçik bir dövlətdir. Bu kiçik dövlətin sərhəddi haradan başlayır? Əgər bu kiçik dövlətin sərhəddi nikahdırsa, onda mənim sizə verəcəyim iki sual belə olacaqdır. İslam dinində nikah nədir? İslam dininin və yaxud da İslam dininin nikaha münasibəti. Bu nikah ailəni sadəcə rəsmiləşdirən bir sənətdirmi, yoxsa bunun başqa bir mənası da vardır?
Deməli, qanunvericiliyi baxımından necə ki dövlət qeydiyyatına alınması nikahın rəsmiləşdirilməsidir. Şəriət nöqteyi nəzərindən də oxunan kəbin bu bağlılığın həm rəsmiləşdirilməsidir, eyni zamanda da ilahi dəyərlər əsasında formalaşmasının göstəricisidir. Yəni, kəbin oxunursa iki nəfər ailə qurduğu zaman bu artıq ilk addımda Allah onlara xatırladır və ilahi dəyərlər əsasında bu ailənin qurulmalı olduğunu xatırladır və kəbinlə şəri nöqteyi nəzərdən, İslami dini nöqteyi nəzərdən ailə legitim hesab olunur. Kəbinsiz evlilik, bağlılıq legitim sayılmır. Yəni, qanuni evliliyi hesab olunmur. Ona görə də ailənin ilk təməli qoyulan zaman kəbin oxunmalıdır və kəbin qarşılıqlı razılıq əsasında oxunmalıdır. Eyni zamanda kəbinin şərtlərindən biri qadının mehriyə təyin etməsidir. Mehriyə qadının imtiyazı hesab olunur. Yəni, kişi ilə qadın arasında ailə bağlılığı yarandığı zaman qadın istənilən məbləğdə mehriyə müəyyən edir və bu, gələcəkdə qadının, məsələn, tutaq ki, boşanma baş verdiyi zaman qadının hüququna daxil olan məsələdir. Yəni, qadının maliyyə baxımından, maddi baxımından təminatını təmin edən bir amildir. Yəni, şəriətimiz bunu nəzərdə tutub ki, kişinin üzərində qadının maddi baxımdan təmin olunması vəzifəsi var. Bu vəzifəni dinimiz müəyyən edib və qarşılıqlı razılıq əsasında formalaşan ailə zamanı qadın tərəfindən mehriyə müəyyən edilir. Kişi ilə qadın kəbinin sözlərini özləri bilir, sözləri oxuya bilərlər və əgər bilmirlərsə, din xadiminə müraciət edirlər, onu vəkil tuturlar. Yəni, vəkil tutduqdan sonra da din xadimi onların əvəzindən bu kəbini oxuyur. Kəbində hər iki tərəf iştirak edir və öz razılığını ifadə edir və kəbin oxunduqdan sonra artıq bu ailə hesab olunur. Yəni, artıq şəriət nöqteyi nəzərindən onların arasında olan münasibətlər halal hesab olunur. Burada bunu xüsusi qeyd eləmək istəyirəm ki, ailə sırf hüquqi və inzibati bağlılıq deyil. Ailə sırf inzibati qayda qanuna əsaslanan bir təşkilat deyil. Ailə insanların könüllü ittifaqıdır və Quran-ı Kərimdə qeyd olunduğu kimi ailə Allahın qüdrət nişanələrindən biridir. Yəni, Allah Quranda ailə haqqında danışarkən buyurur ki, bu Allahın nişanələrindən, ayələrindən biridir ki, insanlara özlərindən olan cütlüklər yaradıb, zövcələr yaradıb. Yəni, və bunlar vasitəsilə insan aramlıq tapır. Yəni, insanın mənəvi və ruhi huzurunu təmin edən ən başlıca amil ailədir. Ailə insanın mənəvi təkamülünü şərtləndirən əsas bağlılıqdır. Ailə institutu özü ümumiyyətlə təsadüfi deyilmi ki, cəmiyyətin özəyidir və cəmiyyətin tərəqqisi, mənəvi yüksəlişi ailədən asılıdır. Ailədə münasibətlər lazımı şəkildə qurulmazsa, ictimai münasibətlərə xələl gəlir və cəmiyyət bütövlükdə tənəzzül eləyir. Ona görə də biz hər hansı bir cəmiyyətin islahı haqqında danışırıqsa, ailədən danışmalıyıq. Ailədən başlamalıyıq və ailə münasibətləri qaydasında olmayan cəmiyyət heç zaman mənəvi yüksəlişə nail ola bilməz. Və qərb cəmiyyətlərinin də mənəvi tənəzzülünün başlıca səbəbi məhz ailə institutunun sıradan çıxmasıdır. Yəni, bunu artıq dünyada da etiraf edirlər. Qərbdə demografik vəziyyət, yəni əhalinin artımının sürətinin azalması, yəni artımda ciddi geriləmə müşahidə olunur Avropa ölkələrində və bu artıq həyacan təbili çalmağa əsas verir ki, gələcək üçün müəyyən bir problemlər ola bilər. Bunun başlıca səbəbi ailə dəyərlərinin aşınmasıdır, ailənin bir dəyər olaraq itib getməsidir və əslində, bundan da başlıca səbəb insanların mənfəətini düşünməsidir. Yəni, ailə fədakarlıq tələb edən bir qurumdur və insan yalnız özünü düşünürsə, artıq Avropada belə bir düşüncə tərzi var bir qrup insanlarda ki, insan bir dünyada yaşayır öz mənfəətlərini təmin etmək üçün, ailə qrup başına əlavə problem açmamalıdır, övlad dünyaya gətirib hansısa bir zəhmətlərə qatlaşmamalıdır və nəticədə bu ciddi ictimai fəsadlara da yol açır. Kəbinin oxunması ilə başlanan ailə bütün bu dəyərləri insana xatırladır. Yəni, insan qarşı tərəflə
razılıq əsasında ailə qurursa, bunu anlayır ki, bu ailənin təməlinin möhkəm olması üçün Allahın rızasının olmasına ehtiyac var və Allahın rızasını təmin edən ən başlıca amil bu ailənin şəriət nöqteyi nəzərindən şəriət qaydalarına müvafiq şəkildə təşkil olunmasıdır və bu da yalnız və yalnız kəbinlə mümkün ola bilər. Çox sağ olun. Hacı, gözəl bir nöqtəyə toxundunuz ki, qərblə, yəni Avropada artıq ailələr tənəzzülə getməkdədir. Ancaq bu ilki statistikaya görə Azərbaycanda uşaqların sayı çoxalıb. Yəni bu da onu göstərirmi ki, artıq bizim ailə münasibətlərimizin çox düzgün olmasına görə və bu ailədən yaranan, doğan, bu sevgidən, məhəbbətdən doğan uşaqların, körpələrin dünyaya gəlməsi özü elə bir ailəni təsdiq edir ki, burada belə Azərbaycanda həqiqətən də ailə münasibətləri düzgündür. Bəli, çox incə bir məsələyə toxunursunuz. Mən xatırladıram ki, bir xarici diplomatın müsahibəsini oxuyurdum. Azərbaycanı tərk edib gedirdi və ondan Azərbaycan haqqında təəssüratlarını soruşurdular ki, Azərbaycanda nələr xoşunuza gəldi falan. O danışığında bunu qeyd elədi ki, mən sizə xüsusi tövsiyə eləmək istəyirəm ki, ən xoşuma gələn ümumiyyətlə münasibətlərdən biri Azərbaycanda olan ailə münasibətləridir və dedi ki, çalışın ki, bu münasibətləri qoruyun. Çünki biz Avropada yaşayırıq və ailənin aşınmasının şahidi, ailə dəyərlərinin sıradan çıxmasının şahidi və buna görə də çox ziyanlar çəkir. Amma Azərbaycanda dedi, ailə münasibətləri yüksək səviyyədədir. Təbii ki, biz dünyaya inteqrasiya olunuruq və bu inteqrasiya nəticəsində müsbət məsələlərlə bağlı, yəni inkişafımızı şərtləndirən müxtəlif amillərlə bağlı, eyni zamanda mənfi belə deyə, təsirlərə də məruz qalırıq və təəssüflər olsun ki, bəzən yabancı mədəniyyətin təsiri ailədə də özünü göstərir. Amma bütün bunlara baxmayaraq, Azərbaycanda bugünkü gündə də ailə dəyərləri yüksək səviyyədədir, ailəyə münasibət yüksək səviyyədədir və bu Azərbaycan xalqının həm də bir milli dəyəridir, həm dinimizdən qaynaqlanan dəyərdir, həm də Azərbaycanlı üçün ailə müqəddəs bir dəyərdir, müqəddəs bir bağlılıqdır və çalışmalıyıq ki, bunu qoruyaq. Doğrudan da Azərbaycanda əhalinin artımının sürəti çox yüksəkdir, əhali artımı hər il müşahidə olunur və bu öz-özlüyündə çox müsbət dəyərdir və dövlət qurumları tərəfindən də insanlar buna təşviq edilir. Çünki əhalinin artması insan resursunun artması deməkdir və dövlət üçün də önəmli bir məsələdir. Hər halda bu, ailə haqqında düzgün dünya görüşünə sahib olmağımızın nəticəsidir. Azərbaycanlı, bir daha deyirəm, ailəsinə saygı ilə yanaşır, hörmətlə yanaşır, ailəli insanı ciddi insan hesab edir, subay insanı ailə qurmağa təşviq edir və bu artıq təsəvvür edirsiniz, müasir dünyada bu dəyərlər unudulub. Amma Azərbaycanda bu dəyərlər yaşanır. Azərbaycan ailəsində ailə başçısının öz yeri var, xanımın öz yeri var, övladlarının öz yeri var. Kiçik istisnalar var, amma ümumilikdə Azərbaycanda ailəyə münasibət çox yüksəkdir və çalışmalıyıq ki, bunu qoruyaq. Yad mədəniyyətlərin təsirinə məruz qalıb, ailə dəyərlərimizi sarsılmasına imkan verməyək. Çünki bu, cəmiyyətimizin tənəzzülünə səbəb olacaq və nəticədə bütün ictimai münasibətlərə mənfi təsir göstərə biləcək. Çox sağ olun, dəyərli fikirlərinə görə sizə çox təşəkkürümü bildirirəm. Biz bu məsələyə yenə də qayıdacaq inşallah. Ancaq bizim verilişin musiqi sevərləri də var, onları intizarda qoymamaq üçün istəyərdim ki, bu gözəl qrupdan Hacının ifasında bir musiqi dinləyərdik, mümkünsə Hacı. İnşallah Hacının bu gözəl məzəvə nəsiyyətindən sonra sizlərin o mehriban, mərifətli danışığından, gözəl verişin, abı havasından təsirlənib, biz istəyirik ki, bir Subhanallah surudumuz var. İnşallah baham zikr eləyəm. İnşallah. İnşallah. Buyurun, buyurun. Thank you.
uzak dağlara kaçan divaneler değil. Subhanallah. Sehralara kaçan divaneler değil. Subhanallah. Şem oduna yanan pervaneler değil. Subhanallah. Şem değil subhanallah. Yollar, çaylar, göller, dağlar, taşlar değil subhanallah. Köyde kanat açıp uçan kuşlar değil subhanallah. Əhsən, hacı, çox sağ olun bu gözəl ifaya görə, Əhsən. Verilişin baş sponsoru Dəfnə Şirniyyət evi.
Dəfnə Şirniyyat evi olarak sizlere salamlayırıq. Ad günü, toy ve yaşam mərasimlərinizdə bizim dadlı ve keyfiyyatlı şirniyyatlarımızdan dada bilirsiniz. Şəhərimizdə 4 ünvanda yerleşen Dəfnə Şirniyyat evinde retro, euro, həmçinin şək şirniyyatları ve diğer çeşitlerimizle xidmətinizdəyik. Müxtəlif formada və dekorda hazırlanan konsolarımızla xidmətinizdə. Və digər çeşitlərimizlə xidmətinizdəyik. Məhsullarımızın keyfiyyət və halallığına tam zamanət veririk. Hac istərdim növbəti sualı aydınlıq gətirərdik. Ailə başçısı olan valideynlərin bir-birinə qarşı münasibət, vəzifə, borç yükləri necə tənzimlənir? Yəni bu məsələlərdə valideynlər tam sərbəstdirlər, yoxsa Allah və hökumət qarşısında ailələrinə görə mütləq vəzifə daşıyırlar? Təbii ki, ailə məsuliyyətdir. Həm qanunvericiliklə bu məsuliyyət müəyyən edilir. Həm də Allahın qarşısında ailə başçıları, ailəni təşkil edən insanlar məsuliyyət daşıyırlar. Ata-ananın hüquq və vəzifələri var, valideynlərin hüquq və vəzifələri var. Quran-ı kərimdə, hədislərimizdə təsbit olunub. Yəni, ailə əslində Quranda da qeyd olunduğu kimi, ailə insanın mənəvi aramlığa çatması üçündür. Eyni zamanda ailədə Allah insanlar arasında Quranda qeyd olunduğu kimi ailə fərdləri arasında məhəbbət və rəhmət qərar verib. Quranda qeyd olunur ki, Allahın ayələrindəndir ki, sizlər üçün özlərinizdən zövcələr yaratdı ki, siz aram olasınız və sizin aranızda məhəbbət və rəhmət qərar verdi. Yəni, ailədə münasibətlər səmimiyyət əsasında, məhəbbət əsasında qurulmalıdır. Ailə üzvləri bir-birinə rəhm etməlidir, bir-birinə güzəşt etməyi bacarmalıdır. Ailə qadının kişiyə itayəti və kişinin qadına məhəbbəti əsasında formalaşmalıdır. Yəni, qadın həyat yoldaşının qarşısında təvazökarlıq göstərməlidir. Kişi isə ailə başçısı olaraq ona verilən bu inzibati rəhbərlikdən sui-istifadə etməməlidir. Qadına saygı ilə yanaşmalıdır. Yəni, burada qarşılıqlı hörmət olduqca önəmli məsələdir və ailədə bu iki prinsipə riayət olunarsa əgər, ailə daxili münasibətlər normal şəkildə inkişaf edəcək və övladların da əxlaqında və mənəviyyatında müsbət təsir qoyacaq. Yəni, ailə sırf bir daha xatırlatmaq istəyirəm ki, inzibati qurum deyil, ailə yalnız əmrlər və qadağalarla idarə olunmamalıdır. Ailədə hər bir söz sayğıya və hörmətə əsaslanmalıdır. Ailədə ailənin inzibati başçısı, kişi hesab olunur İslam nöqteyi nəzərindən, kişi ailə başçısıdır. Amma ailənin bir mənəvi başçısı da var, o da anadır və qadındır. Yəni, ailədə bu iki fərd münasibətləri bu şəkildə tənzimləyir. Ailədə mənəvi ruhi fəzanı, qadın yaradır, ana yaradır, amma ailədə inzibati rəhbərliyi, qayda qanunu kişi yaradır. Yəni, bu iki məsələ bir-birini tamamlamalıdır. Və bir sıra məsələlər qadınla kişi arasında qanunlarla tənzimlənir, şəriət qayda qanunları ilə. Bir sıra məsələlər isə şəriətlə yox, münasibətlərlə tənzimlənir. Məsələn, qadının yemək pişirməsi, qabları yuması, ev işləri görməsi, hətta övladlarına baxması qanunu nöqteyi nəzərdən qadının vəzifəsi deyil, hüquqi nöqteyi nəzərdən. Amma qadının bir mənəvi öhdəliyidir. Yəni, sual oluna bilər ki, niyə görə dinimiz bunu qayda şəklində təyin etməyib? Bilirsiniz, qadınla kişi arasında o qədər səmimi münasibət olmalıdır ki, qadın həyat yoldaşına xidmət etməkdən zövq almalıdır və bu əslində əmr vaciblərlə tənzimlənməməlidir. Yəni, qadına vacib edilməməlidir. Qadın özü onu könül xoşluğu ilə fədakarcasına, həyat yoldaşına xidmət göstərməlidir və kişi də bu xidmətin qarşılığı olaraq qadına məhəbbət göstərməlidir. Yəni, qadın
hədislərimizdə qeyd olunur ki, ev işlərində ailəsinə xidmət göstərən qadın Allah yolunda cihad edən mücahid kimidir. Yəni, ailəsinə xidmət göstərən qadın sanki döyüşdə torpaqların tutaq ki, müdafiəsi uğrunda döyüşdə iştirak edir. Axı, qadınlara döyüş əmri verilmir. Qadınlar bu hökmdən azaddırlar və qadınlar gəlib Peyğəmbərə şikayət edirlər ki, biz də cihad savabına nail olmaq istəyirik, biz nə edək? Peyğəmbər də buyurdu ki, ailənizə xidmət göstərməyiniz cihad kimi bir məsələdir. Burada yeri gəlmişkən cihad sözündən də, sözün barədə də açıqlama vermək lazımdır. Çünki cihad günümüzdə çox sui-istifadə edilən kəlmələrdən biridir. Bəzən hansısa insanlar, dinc insanları qətlə yetirir, baş kəsir, qan tökür, uşaqları, qadınları əsir götürür və bunun adını cihad qoyur. Təbii ki, cihad bu deyil. Cihad ilahi, mənəvi dəyərləri, milli dəyərləri, haqqı, həqiqəti qorumaq uğrunda mübarizədir. Təcavüzə məruz qalan bir xalqın öz torpaqlarını qoruması cihad adlana bilər və bütün bu ali dəyərləri müdafiə eləmək uğrunda aparılan döyüşə analar şərik olur. Hansı şəkildə? Ailədə ailəsinə xidmət göstərib, layiqli övladlar tərbiyə etməklə və cəmiyyətə təqdim etməklə. Əslində, qadınların tam qətiyyətlə deyirəm ki, cəmiyyətdə rolu kişilərdən qat-qat artıqdır. Qadın pərdə arxasındadır, qadının rolu görünmür. Amma əslində, qadının pərdə arxasında olmasına baxmayaraq, qadın insan formalaşdırır. Bütün psixologlar təsdiq edə bilər ki, övladın şəxsiyyətinin formalaşmasında qadının rolu, ananın rolu atadan daha artıqdır. Yəni, ana insan yetişdirir və cəmiyyətə təqdim edir və bir sıra alimlərin həyatını oxuyarkən mən görmüşəm ki, anası deyib ki, məsələn, oğlu dahi bir din alimidir, deyib ki, bu təəccüblü deyil mənim oğlumun belə yüksək dərəcəyə çatması, çünki bir dəfə də dəstəmasız ona süd verməmişəm. Yəni, ananın xidməti heç bir rəqəmlə ölçülə bilməz. Ananın dəyəri cəmiyyət üçün çox önəmlidir. İctimai proseslərə dolayı təsiri var. Çünki qadın övlad tərbiyəsi ilə məşğul olmaqla cəmiyyətə ən mühüm töhfəni verir. Çünki qadının tərbiyə elədiyi övladlar vətənin keşində dayanır. Qadın özü pərdə arxasında qalır. Tutaq ki, Mübariz İbrahimov şəhiddir, çox tanınıb, çünki böyük bir fədakarlıq nümunəsi göstərir və digər şəhidlərimiz, mən fərq qoymuram, anaları cəmiyyət tərəfindən o qədər də tanınmayıb. Amma Allah hüzurunda dayandığımız zaman, qiyamət günündə bəlli olacaq ki, şəhidin anasının savabı heç də şəhiddən az deyil. Çünki şəhidi ana formalaşdırır. Ana şəhidliyə əhval ruhiyyəsini övlada verir. Yəni, ananın övlad tərbiyəsində rolu olduqca önəmlidir. Bu, o demək deyil ki, qadın heç bir ictimai işlə məşğul olmamalıdır, yalnız evdə olmalıdır. Qadın həkim də ola bilər, müəllim də ola bilər, ictimai fəaliyyətlə də məşğul ola bilər. Amma qadın bunu nəzər almalıdır ki, evdə gördüyü işin dəyəri bütün işlərdən daha artıqdır. Çünki qadın, bir daha deyirəm, sanki insan istehsal edən bir müəssisədir. Yəni, insanı həm bioloji baxımdan dünyaya gətirir, həm də insanın mənəvi xüsusiyyətlərini formalaşdıran ən başlıca amil anadır. Yəni, bu qadın kişi münasibətlərində özünü göstərməlidir. Qadın və kişi qarşılıqlı hörmət əsasında münasibət qurmalıdırlar və eyni zamanda da məhəbbətə sökənməlidir bu münasibətlər. Sırf quru, inzibati, qanunvericiliyə əsaslanan münasibət olmamalıdır. Çox sağ olun, çox sağ olun. Sağ olun, razı olsun. Hacım, təzə albom münasibəti ilə də təbrik edirəm. Çox sağ ol, verdim bu hədiyəni mənim. Ya Rəbbim, bir 17-yə yaxın mahnı var. Onların içərisində gözünüzün, rəyinizin istədiyi bir ilahi dinləyərdik. İnşallah ki, sizin ifanızda. Rəhmət nurun çoxat yer üzündə Ya Rəb, rəhmət nurun çoxat
yeryüzünde zulmün zincirini bırak. Yeryüzünde zulmün zincirini bırak. Yeryüzünde bütün alem beşeriyet sülhe kol koysun gayet. Berfa olsun hak adalet. Yeryüzünde bütün alem beşeriyet sülhe kol koysun gayet. Berfa olsun hak adalet. Yeryüzünde bu savaşlar müharibe son koyulsun. Her bir harbe bu savaşlar muharibe son koyulsun. Her bir harbe nur çilensin seven kalbe. Yeryüzünde nur çilensin seven kalbe. Yeryüzünde ya rahmet nurun çoğalt. Körpeleri hoş nağmesi anaların lay lay sesi. Körpeleri hoş nağmesi anaların lay lay sesi. Hoş bakt eyle her bir kesi. Yeryüzünde hoş vakt eyle her bir kesi. Yeryüzünde bütün alem beşeriyet sülhe kol koysun gayet. Berfa olsun hak adalet. Yeryüzünde bütün alem beşeriyet sülhe kol koysun gayet. Berfa olsun hak adalet. Yeryüzünde sülhe evet olsun savaş. Ses versin kardeşe kardeş. Sülhe evet olsun savaş. Ses versin kardeşe kardeş. Hamur hakka eysinler baş. Yeryüzünde hamı hakka eysinler baş. Yeryüzünde yar rahmet nurum çoğalt. Allah.
Çok sağ olun. Çok sağ olun. Hacı, yəqin ki bu gözəl ilahilərin aranjmanı Hacı Əl-Heydər qardaşımıza məxsusdur. Əlbəttə ki, mən bildirmək istəyirəm, çox gözəl mövzuya toxunduz ki, bu gözəl ilahilərin, necə ki, nəinki bu ilahilərin, bir çox, yəni Azərbaycanda bütün qruplar ki var, nəinki bizim qrupun nəğmələri, ilahi nəğmələri, bir çox qrupların ilahi nəğmələrinin aranjmanı Üstad Hacı Əl-Heydərə məxsusdur ki, neçə illərdir bizi ilə də bir yerdədir inşallah. Allah onu var eləsin. Çox sağ olun. Özünün də gözəl-gözəl mahnıları, ilahi nəğmələri var. Özü də bəstəkardır. Həm aranjmançı, həm də bəstəkardır. Çox gözəl. Allah davamlı eləsin, axarlı eləsin bu çalışmanızı birlikdə. Verilişin baş sponsoru Dəfnə Şirniyyat TV. Dəfnə Şirniyyat TV olaraq sizləri salamlayırıq. Ad günü, toy və yaşa mərasimlərinizdə bizim dadlı və keyfiyyətli şirniyyatlarımızdan dada bilərsiniz. Şəhərimizdə 4 ünvanda yerləşən Dəfnə Şirniyyat TV-də retro, euro, həmçinin şək şirniyyatları və digər çeşitlərimizlə xidmətinizdəyik. Günlərimizdə müxtəlif formada və dekorda hazırlanan konsolarımızla xidmətimizdə. Və digər çeşitlərimizlə xidmətimizdəyik. Məhsullarımızın keyfiyyət və halallığına tam zamanət veririk. Hacı, istəyərdim ki, növbəti sualımıza aydınlıq gətirərdik. Dinimizə görə valideyn-evlat münasibətləri necə olmalıdır? Yəni, uşaq böyüdükcə onun tələbləri də, davranışı da dəyişir. Yəni, belə çıxır ki, hər dövrün öz münasibəti olmalıdır. Bəli, valideyn-evlat münasibətləri haqqında çox geniş danışılır. Günümüzdə də və dinimizdə də buna geniş yer ayrılır. Quran-ı Kərimdə uf sözü, uf kəlməsi bircə dəfə işlənib. Mən bildiyimə görə, dəqiq belə deyən bircə dəfə işlənib. O da övladların valideynlərlə münasibətinə aid işlənib. Quranda qeyd olunur ki, onlara uf da deməyin. Və İmam Cəfər Sadiq ə.səlam buyurur ki, əgər uf sözündən daha yüngül söz olsaydı, Allah o sözü işlədərdi. Yəni, övladın ata-anasına saygısının ən nəhayətini göstərir bu ayələr. Yəni, övlad ata-anaya qarşı son dərəcədə saygılı davranmalıdır. Ata-ananın tutaq ki, hətta səhv sözü qarşısında belə övladın reaksiyası dözümlü olmalıdır. Övlad dözümlü bir münasibət göstərməlidir və heç bir vəzlə övladın ata-ananın üzünə ağ olması, hətta üzünü turşutmasına dinimiz yol vermir. Təbii ki, bu bəzən deyirlər ki, ailədə demokratik mühit olmalıdır, övladlar özünü ifadə etmək bacarmalıdır, ona şərait yaradılmalıdır. Bu, onunla ziddiyyət təşkil etmir. Yəni, heç də valideyn övladın hər bir işinə müdaxilə etməməlidir. Övlada sərbəstlik verilməlidir, amma sərbəstliyin bir çərçivəsi var. Yəni, belə deyək, ümumiyyətlə, övlad tərbiyəsi prosesini 14 ilə bölür dinimiz. Qeyd olunur ki, 1 yaşdan 7 yaşa qədər, yəni doğulduqdan 7 yaşa qədər övladın sərbəstliyi dövrüdür. Yəni, bu dövrdə övlada məhdudiyyət tədbiq etmək yol verilməzdir. 7 yaşa qədər uşaq təxminən ürəyi istədiyini etməlidir. Təbii ki, kənardan onu qorumaq lazımdır təhlükələrdən filanın. Amma 7 yaşa qədər uşağa məhdudiyyət tədbiq edilməməlidir. Uşağın şəxsiyyəti o 7 ildə formalaşır, daxili azadlığının olması üçün uşaq məhdudiyyət görməməlidir həmin o 7 ildə. Yəni, tam sərbəst şəkildə istədiyini etməlidir. Təbii ki, istədiyini etməyə bir daha deyirəm. Uşağın sağlıq durumuna təhlükə yaradan hansısa bir məsələlərdən onu yumuşaq tərzdə çəkindirmək lazımdır. Yəni, bu 7 il uşağın sərbəstliyi dövrüdür və uşağın bütün gələcək şəxsiyyətinin təməli bu 7 ildə qoyulur. Növbəti 7 il isə artıq uşağın itayət dövrüdür. 7 il
7 yaşı tamam olan kimi uşaqlara qaydalar tətbiq edilməlidir, göstərişlər verilməlidir, uşaq itayətə alışmalıdır. Yəni, göstərişləri icra etməlidir, qadağalar tətbiq edilməlidir. Təbii ki, bu da yumuşaq tonda, təhqir edilməməlidir övlad. Quranda, hədislərdə qeyd olunur ki, əkrimu əvladəkum, övladlarınıza saygı, hörmət göstərin. Çünki şəxsiyyəti tapdalanmış insan gələcəkdə mənəvi baxımdan da tərəqqi edə bilməz. Çünki İslamın əsasını insan şəxsiyyəti təşkil edir, insanın izzəti təşkil edir və ailələrdə övladların təhqir olunmasına qətiyyən yol vermək olmaz. Onlara qarşı aşağılayıcı ifadələrdən istifadə etmək olmaz. Övladın şəxsiyyətinə hörmət göstərilməlidir. Eyni zamanda cəzalar da tətbiq edilə bilər, tənbih də edilə bilər. Amma tənbihin mənası təhqir deyil. İnsanın şəxsiyyətini qorumaqla biz ona valideynlər hansısa cəzalar tətbiq edə bilər. Bu cəza tutaq ki, istədiyindən övladı məhrum etmək, hansısa bir istədiyi işi görməyə mani olmaq, tutaq ki, gəzintiyə aparacaqdırsa aparmamaq, hansısa bir üzərinə düşən vəzifəni yerinə yetirmədiyi üçün. Yəni, 7 yaşdan sonra artıq itaət dövrü başlanır. Belə şərti olaraq belə deyirlər ki, 1 yaşdan 7 yaşa qədər uşaq şahdır, 2-ci 7 ildə quldur, 3-cü 7 ildə vəzirdir, müşavirdir. Yəni 14 il tərbiyə prosesi belə başa çatdıqdan sonra artıq uşaq yetkin bir şəxsiyyət kimi formalaşa bilər. Mən sizə bunu deyim ki, müasir psixologiyada dinimizin bu baxışlarını tam şəkildə təsdiq edir. Yəni doğrudan da normal şəxsiyyətin formalaşması üçün bu olduqca önəmli məsələdir. Və övladlar da bu zamanda ata-anasına ehtiram göstərməyi alışmalıdır. Yəni, təəssüflər olsun ki, bəzən müasir dövrdə ailələrlə rastlaşırıq ki, ata evə gəlir, heç kəsin xəbəri yoxdur, ailədə heç bir dəyişiklik yoxdur, hər öz işindədir. Amma atanın evə daxil olması artıq ailədə bir hadisəyə çevrilməlidir hər gün. Yəni, ailə başçısı evə daxil olubsa, ailə üzvləri özünü yığışdırmalıdır. Bu, qorxudan olmamalıdır ki, yəni, atanın əzazilliyindən, qəddarlığından qaynaqlanmamalıdır. Bu, hörmətin ifadəsi olmalıdır. İlk növbədə ana bu işi görməlidir, uşaqlara nümunə olaraq. Öz işini tərk edib ailə başçısını qarşılamalıdır, gülər üzlə qarşılamalıdır, onu evə daxil edib ona xidmət göstərməlidir. Və övladlar da ata evə daxil olduğu zaman əlinlərində olan işi müvəqqət olaraq tərk edib atanı gəlib qarşılamalı, ona salam verməli, hörmət göstərməli və sonra da hər öz işi ilə məşğul olmalıdır. Yəni, ailədə ata-ananın yeri çox önəmlidir. Ata hətta səhv edərsə, ana səhv edərsə, övladın haqqı yoxdur onunla kəskin tonda danışsın, hörmətsiz şəkildə rəftar etsin. Təbii ki, şəriyyətimizin qadağan elədiyi məsələləri ata-ana əmr edərsə, biz onlara itaət etməməliyik. Vacib və haramlarda biz Allahın hökmlərini əməl etməliyik. Amma dinimiz o dərəcədə məsələyə fərqli yanaşır ki, hətta Allahın tövsiyə etdiyi, yəni müstəhəb əməllərdə belə Allahın sözü, Allah əgər nəyəsə bizə tövsiyə edirsə, tutaq ki, müstəhəbdir namaz, oruc tutacaqsa, ata-ana narazıdırsa, bunu etməməyimizi buyurur. Yəni, ata-ananın iradəsinə tabi olub. Məsələn, bir insan Məşhədə ziyarətə getmək istəyir Kərbəlayı, bu vacib ziyarət deyil. Bəyənilən bir əməldir. Ata narazıdırsa, ana narazıdırsa, o gedirsə, onun səfəri günah səfəri hesab olunur. Yəni, hətta imam ziyarətinə belə getmiş olsa. Bəs vacib əməllərdə necə? Vacib əməllərdə isə Allahın hökmü əsas götürülməlidir. Tutaq ki, valideyn övladın namaz qılmamağa məcbur edə bilməz. Namazı tərk etməyə vadar edə bilməz, orucu tutmamağa vadar edə bilməz. Amma burada da Allahın hökmünə əməl etmək deyəndə mənası bu deyil. Biz kobud və sərt şəkildə valideynimizə deyək ki, mən Allahın sözünü edəcəm, mən sənin sözünü saymıram. Təbii ki, hətta dinsiz valideyn, Allahı inkar edən valideynə də dinimiz hörmət və ehtiram saxlamağı tövsiyə edir. Yəni, bu olduqca önəmli məsələdir. Ata hətta İslam dinində olmazsa, bütə sitayiş edərsə belə, yenə də övladın ona sayğı göstərməsi, hörmət göstərməsi vacibdir. Təbii ki, Allahın qanunlarını icra etmək şərti ilə. Deməli, aq valideynini, uf demək belə aq valideynini hesab olunur. Hədislərdə qeyd olunur ki, cənnətin ətrini belə hiss etməyəcək aq valideyn olan şəxslər. Onların ibadətləri qəbul olmayacaq. Bir insanın valideyni onunla narazıdırsa, nə qədər ibadət edərsə, ibadəti qəbul olunmayacaq. Hədislərdə və müdrik kəlamlarda qeyd olunur ki, ananın
Allahı bir od kimi insanın ibadətlərini yandırır, insanın əməllərini puç edir. Ona görə də insan ata-anasına hörmət məsələsində diqqətli olmalıdır. Amma bunun yanında bir hədisi də deyim və sözümü bitirim. Bu yandan da dinimiz buyurur ki, Allah lənət etsin o valideynə ki, övladı ona ağ olmağa vadar edir. Yəni, valideyn də bu məsələlərdə pərdələri götürməməlidir, elə rəftar etməməlidir ki, övlad onun üzünə ağ olsun. Bəzən ifrat tələbkarlıq və bəzən müəyyən düşünülməmiş addımlar buna səbəb olur ki, övlad valideynin üzünə ağ olur və bu günahda valideyn özü də şərik olur və məsuliyyət daşıyır. Yəni, burada biraz mürəkkəb münasibətlər sistemi var ki, bunun hər biri ilə bağlı geniş danışmaq olar. Amma əslində burada ailədə övladın ataya sayğısını, anaya sayğısını ana formalaşdırmalıdır. Ana ailə başçısına sayğı göstərirsə, övlad da ondan götürməlidir. Biz bilirsiniz, çox zaman övladlarımızı nəsihətlə tərbiyə edirik. Nəsihət bəzən lazımdır, amma nəsihətdən önəmli əməli nümunə göstərməkdir. İnsan qulağından çox gözünə inanır, gördüyünü daha rahat qəbul edir və əgər ana övladına nəsihət edirsə tərbiyəli ol, amma övladın yanında atasıyla mübahisə edirsə, atanın hörmətini saxlamırsa, bu övladın tərbiyəli olması sual altında olur. Yəni, nəsihətdən daha çox ana və ata övlada əməli nümunə göstərərsə, bunun təsiri qat-qat sözdən artıq olur. Hacı, çox gözəl qeyd etdiniz ki, atanın itayəti altında, ananın məhəbbəti altında evlad yetişməlidir. Əgər bir evlad bu itayətə, bu məhəbbətə əməl etmirsə, o evlad cəmiyyətə yararlı fərd bir insan ola bilərmi? Deməli, ata-anaya ağ olmağın haqqında qeyd olunduğu kimi ayələr və hədislər var. Ata-anasının özündən narazı salan şəxsin ruzusu azalar, onun ömrü qısalar, dünyada müxtəlif bəlalara düçar olar və ahirətdə də şiddətli əzab vədəsi verilir bu insanlara. Eyni zamanda həmin bir şəxs ailədə ata-anasına hörmət göstərməyən insanın cəmiyyət üçün yararlı olması mümkünsüzdür. Yəni, cəmiyyətə onun hər hansı bir fayda verməsi mümkünsüzdür. Mümkündür ki, hansısa sahədə faydalı görünə bilər, amma ailəsinə, ata-anasına hörmət göstərməyən insandan heç bir xeyir gözləmək olmaz. Yəni, tutaq ki, atası qocalar evindədirsə, anası təəssüflər olsun ki, düzdür, bizdə bu hallar azdır, amma dünyada yayılıb və bizdə də təəssüflər olsun ki, belə övladlar var ki, ata-anasını övladlıq borcunu yerinə yetirmir və ata-anasını qayğıdan məhrum edir. Halbuki, Quranda qeyd olunub ki, yaşlı vaxtlarında onları himayə elə. Çünki onlar ananın haqqını heç nə ödəyə bilməz. İnsan ömrünü anaya xidmətdə, ataya xidmətdə keçirərsə, ata-ananın haqqını heç cür ödəmək olmaz. Və bu haqqı danan insan, bu haqqı hüququ tapdalayan insanın digərlərinə fayda verməsi mümkünsüz bir şeydir. Yəni, insanın mənəvi təkamülü ailədən başlanır. Bir insana ümumiyyətlə qiymət vermək istəyirsə, ən gözəl meyyar ailəsinin ona münasibətidir. Ailə daxili münasibətlər bizim şəxsiyyətimizin güzgüsüdür. Biz kənarda özümüzü gizlədə bilərik, kiməsə gözəl göstərə bilərik. Amma ailədə özümüzü gizlədə bilmirik. Çünki bütün günü biz ailə daxilindəyik və bizim həqiqi kimliyimizi ailə göstərir. Ailə ilə biz insana dəqiq qiymət verə bilərik. Cəmiyyəti aldatmaq olur, kimlərlə sansısa mənafi üçün üzdə mehriban davrana bilir insan. Amma ailədə bütün bu gizlətdiyi evlər üzə çıxır. Ona görə də insan özünü də tanımaq istəyirsə, ailədəki münasibətlərinə baxsın və ailəsinin ona münasibəti onun kimliyinin göstəricisi. Yadıma bir hədis düşdü, Peyğəmbər sələm yanına biri gəlir, deyir ki, ya Peyğəmbər, mən hürmət edəmək istəyirəm, kim edeyim? Deyir anana, yenə soruşur, kim edeyim? Yenə anana, üçüncü dəfə yenə soruşur anana, dördüncü dəfə atana. Bəli, ananın ümumiyyətlə haqqı çox böyüdür. Ananın qəlbi də zərifdir və ananın ürəyini sındırmaq qətiyyən yol verilməzdir. Cənnət anaların ayağı altındadır, hədisi çox deyilir, amma insan o hədis üzərində düşünsə, yəni insan anaya, ana müqabilində məhəbbət və təvazökarlıq göstərməsə cənnət qazana bilməz. Yəni, burada məcazi mənada ayağına düşmək nəzərdə tutulur. Yəni, ayağı altındadır bu anlamda ki, insan anası qarşısında o qədər kiçilməyi bacarmalıdır ki, cənnəti əldə edə bilsin. Bu kiçilmə mənfi kiçilmə deyil, bu şəxsiyyətsizlik deyil. İslam kiçilmənin bütün təzahürlərini müsbət qəbul etmir. İnsan şəxsiyyətini alçaldan şəkildə kiminsə qarşısında kiçilməsi, kiməsə yersiz itayət göstərməsi yol verilməzdir. Amma ata-ana məsələsində ustad
mövzusunda insan nə qədər kiçilərsə, təvazökarlıq göstərərsə bir o qədər ucalar və əslində insanın ucalığı bu kiçilməkdən keçir. Ucalığın yolu ümumiyyətlə təvazökarlıqdan keçir. Ən çox təvazökarlıq ediləsi varlıq anadır, ondan sonra da atadır. Yəni ata-anaya hörmət, sayğı dünyada insanın xoşbəxtliyinin təminatçısı və əbədi xoşbəxtliyinin, axirət saadətinin də ən başlıca amillərindən biri ailədə xoş rəftar olmaqdır. İstər ata-anaya qarşı, istər həyat yoldaşına qarşı, hətta Allah yolunda şəhid olmuşdu bir sahabə və anası onu dəfnində iştirak edirdi. Peyğəmbərimiz özü onu dəfn elədi, ayaqyalın cənazəni tutdu və hətta Peyğəmbərimizin hörmətinə görə mələklər nazil oldu. Peyğəmbər buyurdu ki, 70 min mələk yerə nazil oldu bunun dəfnində. Peyğəmbər özü onu öz əli ilə qəbrə qoydu və onun kəfənlədi, yudu və qəbrə qoydu. Dəfn edilən zaman anası dedi ki, xoş halına övladı üçün dedi. Peyğəmbər buyurdu ki, xoş halına deməyə tələsmə, qəbir onu sıxdı. Soruşdu, niyə görə? Buyurdu ki, o ailəsinə qarşı kobud rəftar edərdi. Siz fikir verin, bir adam Allah yolunda şəhid olur, Peyğəmbər öz əli ilə onu dəfn edir, mələklər dəfnində iştirak edir. Bununla belə insan ailəsinə qarşı kobud və bəd rəftar olduğuna görə axirətdə qəbr əzabına düçar olur. Ona görə də məsələ çox həssas məsələdir. Gənclərimiz xüsusilə bu məsələlərdə diqqətli olmalıdır. Müasirlik yaxşı şeydir. İnsan intellektual baxımdan inkişaf etməlidir, müasir elmlərə yələnməlidir, dövrün tələblərinə uyğun şəkildə formalaşmalıdır. Amma müasirlik heç də belə deyək, ənənənin inkarı üzərində qurulmamalıdır. Ənənə ilə, müsbət adət ənənələrlə, dini dəyərlərlə müasir dəyərlərin sintezi müasir şəxsiyyəti formalaşdıra bilər. Amma biz keçmişimizi inkar edək, onu gerilik əlaməti sayaq və mütləq mənada inkişafdan danışaq, bu inkişaf köksüz inkişafdır və bizi kimliyimizdən ayırır. Biz inkişaf etməliyik elmi müstəvidə, əqli müstəvidə, ədəb ərkanımızı artırmaqla inkişaf etməliyik. Müasirlik heç də ədəbsizlik deyil, müasirlik heç də hörmətsizlik deyil. Bizim güclü, belə deyək, əsrlərin sınağından çıxmış ailə dəyərlərimiz var və bu dəyərləri qorumalıyıq. Eyni zamanda müasir şəxsiyyət kimi formalaşmalıyıq və sualınızda da var idi, bunu da deyim ki, valideynlər həm də övladlarını günün tələblərinə uyğun şəkildə tərbiyə etməlidirlər. Yəni, müasir dövrdə bir övladın yetişməsi üçün hansı amillər vacibdirsə, ata-ana onu nəzərə almalıdır. Yəni, təkcə öz düşüncələrinə uyğun yox, bəli, müasir dövrün tələblərini də nəzərə almaq lazımdır ki, övladın istəkləri də ağlımızın və şəriətimizin, dinimizin, mənəviyyatımızın çərçivəsində təmin olunsun. Çox sağ olun. Sağ olun. Sağ olun. Bu gözəl fikirlərdən sonra, bu gün dəyərli fikirlərdən sonra mənə başa düşürəm ki, bizim gənclərimiz doğrudan da bu fikirlərdən nəticə çıxardarlar inşallah. Və istərdim ki, keçidalarda, hacı, mən bilirəm sizin gözəl muğam ifadəsiniz eyni zamanda. Sizdən bir muğam parçası və ümumilikdə hər birinizdən, hacıdan da bir muğam parçası istəyərdik. Xoş. Buyurun. Cəhd elə, əvvəl əhli iman ol. Hər nə olsun oğul bu dünyada, cəhd elə, əvvəl əhli iman ol. Küfr ilə vermə ömrü ibadə, bir ibadət edən müsəlman ol. Tapmasın yol riya ibadətinə, boy güvənsin bu xalqı qeyrətinə, elm ilə parla cəhli zülmətinə, nuru saçmaqdan yam mahitaban ol. O vücudindəki kini qəzəbim kün olardır çox afətin səbəbi, insana iftixardır ədəbi, sən də səyyət ədəbli insan ol. Ehtiram eyləyəm
ya cümle məsuməyəm Məhrəm ol binəvaya məhruməm Kömək eyləm fəqirəm məzlumam Əmmam zalimə zülmə qarşı düşman ol Kizbidən qaç ki çox pis adətdir ay oğul Yalan danışmaqdan, böhtandan, qeybətdən uzaq ol Çox pis adətdir Kişinin ziynəti ədalətdir Bir işin ki, sonu xəcalətdir O işi görmədən peşiman ol Kim nə cür adısan qoyub getdim Kimliğində nişan qoyub getdim Hərə bir yolda can qoyub getdim Sən həqiqət yolunda qurban ol Yadda saxla bu söz olar gərəyin Gərdişindən bu bivəfa fələyin Qınçə tək qanə dönsə də ürəyin Gül kimi üzdə şadu xəndan ol Fani dünyada eşqə düşsən əgər Fani dünyada eşqə düşsən əgər Ağlınam nəfsin olmasın rəhbər Almasın ağlını yetən dilbər Zatını yoxlayam sonra heyran ol Hazır ol ömrünün xəzan gününə Xeyr əməl topla ey insan İmtahan gününə Gülmə Heç bir kəsin yaman gününə Hər kəsin dərdi olsam Dərman ol Mahiram Mahira çoxdur xəlq içində hələ Yaxşı qiymət verən Şirin qəzələ İndi ki sən də xamə yaldın ələm Xəlqə layiqli bir qəzəl xan yol Mövlayı mən həllan yol müşkülar Önlümün yayın Sevgili məxbubi məni Vətənimdir, vətənimdir, vətənim bizi Baxş eylədi əvvəldən Xudayam Sonra vermiş vətənə nəşmü nümayam Canı cananına qurban vətən aşiqləridir Canı cananına qurban vətən aşiqləridir Edən aşiqləri heyran vətən aşiqləridir Kimi var dövlətin ehsan eləmiş Uf da deməz Qan ilə can verən ehsan Vətən aşiqləridir Vətəniyəm Verdim mənə Nolun əmək Vətəniyəm Məncə unutmaq Nə demək Anadır hər kişiyə öz vətəni Bəsləyib sinəsi üstündə Südüdür kim dolanıb qanım olub O mənim
sevgili cananım olup saklaram gözlerim üstte onum ben ölerim elden eğer geçer Hacı, artık verilişimiz yekunlaşmak üzerindedir. Eğer deyilecek bir sözünüz kaldıysa buyurun dinleyelim. Sadece sonunda teşekkür etmek istedim mənəvi saat verilişine. Yani bu doğrudan da günümüzde belə verilişlere hakikaten de ciddi ihtiyac var. Yani insanlar bazen bayağılıqdan yorulur, usanır ve insanlar mənəviyyat axtarır. Ve bu mənəvi tələbləri de ödeyecek programların sayının artmasına ciddi ihtiyacı var. Ve ben bir iki dəfə idi bu verilişdə iştirak edirdim. Həqiqətən də zövq aldım ve burada həm gərəkli mövzu qoyulub, ən strateji mövzulardan biri ailə mövzusudur bir cəmiyyət üçün. Strateji deyərdim əhəmiyyətə malik mövzudur. Həm də sözlə musiqinin, sənətin vəhdəti daha təsirli olur. Doğrudan da bu belədir, həqiqətən də. Mən tam qətiyyətlə deyirəm, bəzən incə sənətin gücü sözün gücündən daha artıqdır. Ona görə də mən həmişə dəyərləri çatdıran incə sənət nümunələrinə sayğım böyüdü. Bu insanlar ki, bu sənət nümunələrini ifa edirlər, mənim onlara hörmətim çox həddindən artıq çoxdur. Çünki onlar çox dəyərli insanlardır. Həm Allah qarşısında dəyərlidirlər, həm də cəmiyyətə, xalqa xidmətləri heç bir rəqəmlə ölçülə bilməz. Yəni bu insanların ki burada bugün onları dinlədi, onların bu xidmətlərinin dəyəri heç nə ilə ölçülə bilməz. Onlara minnətdaram. Sizə də bir daha minnətdarlıq edirəm ki, məni də dəvət etdiniz bu verilişə və belə bir xoşbəxtlik nəsib oldu ki, məhz məddahlarla birgə bu verilişdə iştirak etdi. Sizin verilişinizə uğurlar arzu edirəm və bir daha belə bir gözəl veriliş təşkil etdiyinizə görə minnətdarım. Təşəkkür edirin sizin kanala, İnteraz kanalının rəhbərliyyətinə və bu gözəl verilişə, mənəvi saat verilişinə, şəxsən sizə ki, hazır demişkən, bu gözəl-gözəl mövzuları ışıqlandırırsınız. Bugün ailə mövzusu oldu. Ənvər Əlibəylinin gözəl bir şeiri var ailə haqqında, deyir. Ailə bir binadır onun əzəldən, gərək düz qoyula təməl daşları. Allah sizi var eləsin. Bir de şeref duyuruq ki, Hacı Şahin kimi güzel bir alimden bir verilişdə iştirak edirik, yanaşa əyləşmişik. Heyyət ki, sizin heyyət ki burada bütün içi qrupuna teşekkürümüzü bildiririk. Bəli, çox sağ olsun. İnşallah kismet olar, yenə də havaq davet edilsin canla başdan gəlib verilişlər bizdə iştirak edilir. Çox sağ olun. Hörmət tamaşaçılarımız, her şeyin başlangıcı olduğu kimi bir sonluğu da vardır. Artık biz verilişimizin sonuna gelip çatdıq. Sağ olun, salamat kalın. Verilişin baş sponsoru Dəfnə Şirniyyat Evi. Dəfnə Şirniyyat Evi olarak sizleri salamlayırıq. Ad günü, toy ve yaşam mərasimlərinizdə bizim dadlı ve keyfiyyatlı şirniyyatlarımızdan dada bilirsiniz. Şəhərimizdə 4 ünvanda yerleşen Dəfnə Şirniyyat Evində retro, euro, həmçinin şəx şirniyyatları ve digər çeşitlerimiz ve xidmətinizdəyik. Həmçinin boş günlərinizdə müxtəlif formada və dekorda hazırlanan xonçalarımızla xidmətinizdəyik. Sonda onu da nəzərdə çatdırmaq istəyirik ki, məhsullarımızın keyfiyyət və halallığına tam zamanət veririk.